Gələrkən hörmətlə sərnişinlər, Bakimingə çevirmək. Nənə budur. Yox. A2 platformasında minik başlar. Nənə budur. Yox. Nənə budur. Yox. Gələrkən sərnişinlər, Bakı gəncə masumlu İsra yola çünki yapılması, B4 platformasında minik başlar. Bak budur. Diqqət hörmətli sərnişinlər, Bakı-Şuşa marşrutu üzrə yola düşəcək avtobusu A2 platformasında minik başa çatır. Biz evimize kaydırırız.